Tərtər rayonunda özünə məşğulluq proqramı çərçivəsində işsiz vətəndaşlara mal və materialların verilməsinə başlanılıb. Layihə çərçivəsində rayonda bir neçə ailəyə iri buynuzlu heyvanlar da verilib. Prezident İlham Əliyevin tapşırığına əsasən, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən icra olunan özünə məşğulluq proqramı çərçivəsində 2019-cu il üzrə işsiz və iş axtaran vətəndaşlara mal və materialların verilməsinə başlanıb. Tərtər rayonunda onlardan bir qrupuna iri və xırda buynuzlu malqara verilib. Eşitdi ki, cənab prezident belə bir fərman veribdi ki, imkansız ailələrə belə bir köməkdarlıq edir. Biz də getdik Tərtər rayonunun məsul idarəsinə müraciət elədik. Maldarlığa sahib olduq. Bunu yəni Allah qoysa gələcəyə artırıb yəni böyük bir fermer yaradacağı öz təşkilatımıza veririk. Dövlət başçısının müvafiq sərəncamına əsasən ölkəmizdə icrasına başlanılan özünə məşğulluq proqramı mühüm sosial-iqtisadi əhəmiyyəti ilə seçilir. Proqramın məqsədi az təminatlı ailələrin dövlətin dəstəyi ilə fərdi təsərrüfatlara sahib olmalarına, onların gəlirini artırmaqla dövlət sosial yardım proqramından asılılığın aradan qalxmasına, sahibkarlığa çıxış imkanı qazanmalarına şərait yaratmaqdır. Mal və materiallarla təmin olunan vətəndaşlar onların özünə məşğulluğunun təmin olunması, kiçik ailə biznesi qurmaları və gəlirlərini artırmaq üçün yaradılan şəraitə görə ölkə başçısına dərin minnətdarlıqlarını ifadə ediblər. Qeydiyyata düşəndən sonra 2 ay orada kurs keçdik. İndi kət yerində saxlayanlar yanı bilmirdi ki, nədir, nədir. Ancaq indi bilirik ki, saxlayanlar necə xeyir nətər qalır, nə zor xeyir götürmək olur, yəni necə istifadə eləmək olur. Kurs keçdikdən sonra dövlət tərəfindən 2 baş iri buynuzlu heyvan verildi. İkinci qrup əlləm özüm. Cənab prezidentimizə minnətdarlığımızı bildiririk. Proqram iştirakçıları onlara verilmiş mal və materiallardan düzgün və səmərəli istifadə edəcəklərini, bu gün dövlətin dəstəyi ilə yaratdıqları fərdi təsərrüfatlarını daim inkişaf etdirəcəklərini bildiriblər. Emin Babayev, Şamordi Gözəlov, Orxan Şükür, Space.